Salam əziz şagirdlər, hörmətli Binokul kanalı izləyiciləri. Bugünkü videomda Dövlət İmtihan Mərkəzinin hazırladığı fizika yeni test toplusundan magnet sahəsindən amper qüvvəsi cərəyanların qarşılıqlı təsirinə aid test tapşırığının izahını təqdim edəcəm. Bilirsiniz ki, əvvəlki videolarından tək cüt demədən fərqli test tapşırıqlarının və sırf nəzəriyyəyə aid testləri daha az üstünlük verməklə çalışmaları, yəni məsələ ilə qrafiki testlərə daha çox üstünlük verirəm test izahlarında. Birinci sual, amper qüvvəsi hansı ifadə ilə təyin olunur? Təbii ki, B variantı. İkinci, hansı cihazın işində amper qüvvəsinin təsirindən istifadə edilir? Ampermetrin. Hansı qurğunun iş prinsipi magnet qarşılıqlı təsirinə əsaslanır? Ampermetrin, yəni Y variantı. Ötürək birini 5-ə baxaq. Amper qüvvəsinin istiqaməti hansı qayda ilə müəyyən olunur? Burğu qaydası, solyibli burğu qaydası. A. 6. Voltmetrin ilk prinsipi hansı fiziki hadisəyə əsaslanır? Magnet sahəsinin cərəyanlı çərçivəyə göstərdiyi yönəldici təsirə. Həm amperimetrin, həm də voltmetrin ilk prinsipi magnet sahəsinin cərəyanlı çərçivəyə göstərdiyi yönəldici təsirə əsaslanır. 7. Amperimetrin ilk prinsipi hansı fiziki hadisəyə əsaslanır? Təbii ki, indi ifadə elədim. 7, D variantı. 8. Magnet sahəsi tərəfindən cərəyanlı naqilə təsir edən qüvvə necə adlanır? Təbii ki, amper qüvvəsi. 9 nömrəli test tapşırığına baxaq. Sual belə qoyulub. Bir cins magnet sahəsinin induksiya vektoru hansı istiqamətdə yönəldikdə cərəyanın naqilə təsir edən amper qüvvəsi sıfıra bərabər olar. Deməli, bilməliyik ki, naqildə axan cərəyanın istiqaməti ilə induksiya vektoru bir-birinə paralel olduqda naqilə təsir göstərən amper qüvvəsi sıfıra bərabər olur. Onda bu şəkildə görürük ki, 3 vektoru naqilə paraleldir. Onda doğru cevap Y variantı. 10 nömrəli test tapşırığında bunun tərsini soruşur deyək. Bir cins magnet sahəsi induksiya vektoru hansı istiqamət yönəldikdə cərəyanın naqilə təsir edən amper qüvvəsi maksimum olar. Amper qüvvəsinin düsturunu xatırlayaq. F amper bərabərdir. B, I, delta, L, sinus alfa. Sinus alfa ən böyük qiyməti 1-ə bərabər. Nə zaman alır? Bucaq 90 dərəcə olduqda. Deməli, B induksiya vektoru naqilə perpendikulyar olarsa. 3, deməli, B variantı. 3 vektoru naqilə perpendikulyar yönəlib. 11. Birinci magnet sahəsində qüvvə xətlərinə perpendikulyar yerləşmiş cərəyanın naqilə təsiri amper qüvvəsinin sahənin induksiyasından asılıq qrafiki. Yenə burada F amperi B, I, delta, L düzünə müraciət eləsək, görürük ki, B induksiya vektorundan xətti asılıq, yəni düz mütənasibdir. 11A. 12. Bir cins magnet sahəsi burada amper qüvvəsinin delta L-dən, yəni naqil elementinə asılıq, bu da düz mütənasib, yəni 12D variantı. 13. Bir cins magnet sahəsi qüvvə xətlərinə amper qüvvəsinin cərəyan şiddətinə asılı yenə amper qüvvəsinin düzünə görə ki, ilə düz mütənasib, o da A variantı. 13, A variantı. 14. İnduksiya 1,2 test olan bir cins magnet sahəsində induksiya xətləri ilə 30 ilə bıcaq altında yerləşən cərəyanı düz naqilə təsir edən qüvvə 2,4 N. Naqildə axan cərəyan şiddəti 10 amper olarsa, naqilin aktiv hissəsinin uzunluğunu hesablanması tələb olunur.
Yani amper küvesi düsle müracaat et, hep amper beraberdir. I, B, delta, L, sinüs, arpa. Şimdi verilenleri yerine yazar. Amper küvesi 2 tam onda 4 beraberdir. Ceryan şiddeti 10 amper. B, magnet indüksiyası 1 tam onda 2 tesla. Delta L'in tapılması talep olunur. Sinüs bucak da 30 derece. Sinüs 30 derece 2'de 1 olduğunu bilirik. Riyazi hesaplamaları eləmirəm. Bunlar şifahilik. Her tarafı 1 tam onda 2'ye xisarlıysa burada 2 kalar. 10'a bölsek 0 tam onda 2. Bu da 30 derecede de 2'de 1 olduğuna 2'ye vuranda 14 nömrəli testin cevabı olacak. B variantı, yani 0 tam onda 4 metr B variantı. 15 ürtrek buna uygun testi, 16 dersinde buna uygun da uzunluk dinleyelim, həllilik 16'ını. Yine demeli 16 nömrəli testdə de, burada 16 nömrəli testdə induksiya naqidi təsirində maksimum güvəndir. Maksimum güvəndirsə, onda sinus arpa bərabər 1 götürürük. 90'dır bayağıki testlerin birində de ona aydınlıq getirmişdik. 16 deməli, F amper bərabər I, B, delta, L düzünə müraciət edirik. Buradan verilənləri yerine yazaq. Maksimum güvə, yəni güvəni soruşur. I verilib bizə 2 amper, B 50 milli testli 50 milli 10 üstü mənfi 3'dü, delta L'de 2 verilib. Bu da riyazi hesablar 2, 2, 4, 4'ü 5'e varanda deməli 16 nömrəli testdə onda 0 tam onda 2. Yəni riyazi hesablamaları özünüz da eləyə bilərsiniz. Aslında bu test fiziki baxımından da çətin test sayılmır. 18. Sol əl qaydası hansı fiziki kəmiyyətin istiqaməti təyin olunur? Amper güvəsinin C variantı. 19 nömrəli test tapşırığı. Sual verir. İki paralel cəryanlı naqil arasında maqnit qarşılıqlı təsir güvələrinin istiqaməti hansı şəkildə düzgün təsvir edilir? Bilməliyik ki, nəzər hissədən, əgər naqillərdən axan cəryanlar eyni istiqamətdədirsə, o naqillər bir-birini cəzb edər. Yəni, amper güvələri belə yönələr. Bunu da biz hansı variantda görürük? Elə A variantında. Mən naqillərdən cəryan eyni istiqamətdə axırsa, onlar bir-birini cəzb edir. Əks istiqamətdə axarsa, bir-birini itələyər. Yəni, küvələr əks istiqamətdə. Təbii ki, hər iki halda əks istiqamətdə yönələcək, amma bir-birini itələyər, cəzb edər. Anlayışını yadda saxlamaq lazım. Sonra 19-20 nömrəli testə baxaq. İki paralel cəryan naqil maqnit qarşılıqlı təsir güvənin istiqaməti hansı şəkildə düzgün təsvir edilmişdir? Baxın, C variantında naqillərdən axan cəryanlar bir-birinin əksinədir. Onda onlar bir-birini itələyər və doğru göstərilib deməli C variantında. 21. Birinci naqilə ikinci naqil tərəfindən təsir edən amper küvəsi hansı istiqamətdə düzgün göstərilib? Deməli, naqillərdən axan cəryanlar birinci görürük ki, bir-birinin əksinə verir. Bu birinci naqildir, bu isə ikinci naqil. Deməli, bunlar bir-birini itələməlidir. Birinci bunu bilməliyik. Sonra sual qoyur, birinci naqilə ikinci. İkinci naqil birinci naqilə itəliyirsə, onun göstərdiyi təsir küvəsi fikirlərin belə olacaq. Onu itələmə küvəsi itələ. Bu da hansı variantdır? A variantı.
22 ötürek, 23 ötürek, 24 de bunlar nezeri sene bağlıdır. 29 nömrəli testə baxaq. Amper kübəsinin istiqamətini göstərin. 29 nömrəli test tapşırığına biraz geniş izahat vermeye çalışacağım. Qalanlarını cevap variantını diyeceğim. Eğer 29 nömrəli test tapşırığını başa düşsən, digərlərini de təbii ki çox asanlıqla özünüz de cevabını tapa bilərsiniz. Değil mi? Sual belə qoyulub, amper kübəsinin istiqamətini göstərin. Yəni 1 mi, 2 mi, 3 mi, 4 mi, hansı amper kübəsinin istiqaməti göstərirsə onu tapın deyir. Deməli, biz nələri bilməliyik? Burada x bu B induksiya vektorunu göstərir. Bu işarə naqildə cərəyanın istiqamətini göstərir. Və biz buna sol əl qaydasını tətbiq eləməliyik. Sol əlimizi elə tutmalıyıq ki, B induksiya vektoru obca perpendikulyar daxil olsun. Yəni B induksiya vektorunun perpendikulyar toplanananı naqilə perpendikulyar obcumuza daxil olsun. 4 barmaq naqildə axan cərəyan istiqamətdə olarsa, onda 90 dərəcə açılmış baş barmaq amper kübəsinin istiqamətini göstərəcək. İndi fikir verin. Dəri təbii ki rahatlıqla tərpədə bilərik. İndi bir induksiya vektoru belə göstərib nə deməkdir? İnduksiya bizdən şəkil mi istəyirsin? Bax, qələmin ucunu dəftərə tərəf yönəltdim. O mənim ovcuma daxil olmalıdır. Sonra bu 4 barmaq naqidə axan cərəyan istiqamət. Onda baş barmaq naqilə təsir göstərən amper kübəsinin istiqamətini göstərəcək. Bu da görürük ki, bax, bu istiqamət amper kübəsini göstərir. Demək, sol əlimizi elə tutmalıyıq ki, B induksiya vektoru ovcumuza daxil olsun və naqildə axan cərəyan 4 barmaq istiqamətində yönəlsin. Onda 90 dərəcə baş barmaq amper kübəsinin istiqamətini göstərəcək. Bu da bizim testimizdə 2 ilə işarə olunub. B variantı deməli. Bəzi izləyicilərim etiraz edir ki, mənim siz çox yavaş izahat verirsiniz. Bu fizikada, dəqiq elmdir. Təbii ki, burada izahat verir. Elə izahat verməz, siz onu başa düşərsiniz və siz də bütün testlərə baxmırsınız yəqin ki, siz lazım olan testə baxanda ona vaxtınız az gedəcək. Amper kübəsinin istiqamətini göstərin deyir 30 nömrəli test tapşırığında da yenə. İndi görürük orada nöqtələr. Nöqtələr nə deməkdir? B induksiya vektoru şəkil müsahibəsindən bizə doğru yönəlib. Əlimi elə tutmalıyam ki, induksiya vektoru ovcumuza daxil olsun. Sonra 4 barmaq naqidə axan cərəyan istiqamətdə yönələrsə baş barmaq amper kübəsinin istiqamətini göstərəcək. İndi bu əməliyyatı dediklərimizi eləyək. Baxın, ovcuma daxil oldu. Ama 4 barmaq naqidə axan cərəyan istiqamətdə deyil. Onu göz çevirirəm. Onda 90 dərəcə bu baş barmaq naqidə axan cərəyan istiqamətində olacaq. Deməli 30 nömrəli testin cavabı oldu C variantı 5 istiqamətində. 31 nömrəli testdə amper kübəsini yenə sol əlimizi belə tutmalıyıq. Naqidə axan cərəyan istiqamətdə 4 barmağı yönəltdik. Onda baş barmaq yenə 5 istiqamət, yəni 31 oldu A variantı. 32. Magnet induksiyasını 2 dəfə, naqidəki cərəyan şiddətini 6 dəfə artırdıqda induksiya xətlərinin perpendikulyarı düz naqilətə amper kübəsi necə dəyişər? 32 F amper bərabərdir I B delta L olduğundan induksiyanın B-ni 2 dəfə artırırıq, cərəyan şiddətini 6 dəfə. Bunların hər ikisinin düz mütənasib olur. 2 vurursun 6 bərabər 12 dəfə artar amper qüvvəsi deməli 32 B variantı. 33 buna uyğundur. 34 faizlə olanda şagirdlərimiz
biraz səhvləri yol verirlər. Ona görə buna izahat verək. Maqnit sahəsi induksiyasını 30% artırıb, naqidə axan cərəyan şiddətini 20% azaltdıqda verilmiş induksiya xətlərinin perpendikulyar yerləşən düz naqilə təsirlə amper qüvvəsi necə dəyişər? Yenə amper qüvvəsini necə dəyişdiyi soruşulur. I, B, delta, L. 50% artıranda, induksiya 50% artıranda bu 1,5 dəfə artma olduğunu bilməlisiniz. Cəryan işte 20% azaltdıqda o 0,8, çünki 100% idi, 80% qalır, onu dəfəyə çevirən 0,8 olacaq. Demək, induksiyanın yeni qiyməti 1,5B, cəryan şiddətinin yeni qiyməti 0,8i. Bunları bir-birinə vursaq, görərik ki, 34-də alınır, deməli, bərabərdir. Bunu 2-də 3 yazaq, bunu da 10-da 8. Bu 1,2 dəfə olar. 1,2 dəfə artar. 1,2 dəfəni də faizlə çevirəndə bu olacaq, yəni 100%-ə vururuq, olacaq 120%. Əvvəlki 100 idi, indi 120% çıxanda olur 20%, deməli artar. 20% artar. Doğru cavab 34 nömrəli testdə D variantı. 35 də buna uyğundur. 36 nömrəli testdə baxaq. İkinci cəryanı naqilə təsir edən qüvvə hansı istiqamətdə yönəlir? Naqillərdən axan cəryanlar eyni istiqamətdə olduğundan bunlar bir-birini cəzb edir. Ona görə ikinci naqilə təsir göstərir nədir? Birinci naqilin öz ətrafında yaratan maqnit sahəsi. Bu, ikinci naqil özünə tərəf cəzb edəcək. Onda iki istiqamətində olacaq. Yəni 36 variant A. 37 də buna uyğundur, amma şəkilli testlərə izahat verməyə çalışıram həmişə. İkinci cəryanın naqilə təsir edən qüvvə hansı istiqamətdədir? İndi burada cəryanlar bir-birinin əksinə yönəldiyindən bunlar bir-birini itələyəcək. Bir-birini itələyirsə, onda ikinci naqilə birinci naqilin maqnit sahəsini yaratdığı amper qüvvəsi təsir göstərəcək. Onda itələyirsə, iki istiqamətində yönəcək. 37 nömrəli testin cavabı da yenə olacaq A variantı. 38 nömrəli testə baxırıq. Bir cins maqnit sahə qüvvə xətlərinin perpendikulyar yerləşmiş cəryanın düz naqilə təsirinin amper qüvvəsinin maqnit induksiyasına asılı qrafiki verilmişdir. Naqilin aktiv hissəsinin uzunluğu 2 metr olarsa naqildəki cəryan şiddətini hesablayın. Təbii ki, burada amper qüvvəsinin düzsünə istifadə edəcək I, B, delta, L. Sinus alfa niyə yazmırıq? Çünki burada deyir ki, perpendikulyardır. Perpendikulyar isə sinus 90 dərəcədə birə bərabərdir. F amper bölünsün B, delta, L alınar burada. Cəryan şiddətini soruşur bizdən. Biz amper qüvvəsi üçün bax, 80 də yaza bilərik 160-dır. Əgər biz amper qüvvəsinin yerinə 80 yazırıqsa, onda B induksiya üçün 10 yazmalı. Yəni, fərqi yoxdur. 10, 80 və ya 20, 160. Həmçə çalışmaq lazım ki, hesablanması rahat olan ədədləri götürəsiz. Yəni, daha kiçik ədədləri götürsək, daha yaxşı olar. 80 amper, onda B induksiya 10 və naqilin aktiv hissəsi də verilib 2. Bu da 80-i 20-yə böləndə 4 amper olar. Və doğru cavab Y variantı. 39 ölçək 40 nömrəli test tapşırına baxaq. Ən çox sevdiyim testlər şimdi bunlar 40-41 nömrəli test tapşırıqları və asan test tapşırıqlarıdır. Deməli, sual belə qoyulub. Deməli, naqildə axan cəryanın istiqaməti verilib, naqil maqnit sahəsində yerləşdirilib və 40 nömrəli test tapşırığında induksiya vektoru görürük ki, bizdən şəkil müstəvisinə doğru yönəlib. İndi, amper qüvvəsi ağırlıq qüvvəsinə bərabər olarsa, əvəzləyici qüvvə nəyə bərabər sualı qoyulub?
Ve bilir ki MC ağırlık qüvvəsi belə yönəlib. İndi baxa göre amper qüvvəsi necə yönəlib. Sol əlimizi, yəni sol əl qaydasını tətbiq edirik. Elə ötürük ki, bir induksiya ovca daxil olsun. Bak, X'lar olduğuna ovca daxil olur. 4 barmaq naqid axan cərəyan istiqamətində, onda baş barmaq amper qüvvəsi. Burada nəticə çıxır, amper qüvvəsi də belə yönəlib. Demək, amper qüvvəsi və MJ ağırlıq qüvvəsi bir-birinin əksini yönəlib və bunlar bərabərdirsə, onda F əvəzləyici bərabər 0 olacaq. Onda doğru cavab demək 40 nömrəli testdə C variantı. Eynən yenə 41 nömrəli test tapşırığında sol əl qaydanı tətbiq edək. Sol əlimizi elə tutmalıyıq ki, bir induksiya ovca daxil olsun. Amma 4 barmaq naqidə axan cərəyan istiqamətində əlimizi belə çevir. Əlimizi elə çevirməkdənsə, bax dəftərimizi belə çevirsək, fikir verin. Bir induksiya ovca daxil oldu. 4 barmaq naqidə axan cərəyan istiqamətində yönəldi. Onda baş barmaq amper qüvvəsinin istiqamətini göstərir. Yəni MJ yenə belə yönələcək təbii ki, onda sol əl qaydasını tapdıq ki, amper qüvvəsi belə. Yenə bir-birinin əksinə yönəlir və modulca bərabər olduğundan əvəzləyici qüvvə bərabər 0. 41 nömrəli testin cavabı da D variantı. Baxaq, deməli 42 nömrəli test tapşırığına. 41 nömrəli test tapşırığından eyni baxsaq buna, deməli MJ ağırlıq qüvvəsi belə yönəlir, amper qüvvəsi də bunlar bir-birinin əksinə verir. Və deyir ki, naqil tarazlıqdadır. Naqil tarazlıqdadırsa, deməli MJ, yəni ağırlıq qüvvəsi arxmet ağırlıq qüvvəsi amper qüvvəsinə bərabərdir. Amma sual belə qoyulub. Deyir ki, əgər biz maqnit saat induksiyasını azaltsaq, yəni B-ni azaltsaq, onda nə baş verər? B-ni azaltsaq, amper qüvvəsi B, I, delta L düsturuna görə B ilə düz mütənasib olduğundan B azalsa, amper qüvvəsi azalar. Onda yuxarı yönəlmiş qüvvə azalarsa, onda nə baş verər? Naqil sola tərəfdə aşağı düşər. Naqil aşağı düşər. Fikir verin, bu səviyyələrə gələr. Çünki yuxarı yönəlmiş qüvvə azaldı. Onda doğru cavab deməli olar Y variantı. 43 nömrəli test tapışına baxaq. 43 nömrəli testə aid şəkli çəkmişəm. Bəzi şagirdlərin fikrini nəzərə alaraq, yəni ona vaxt çox gedir deyir izahata. F1 bölünsün F2. F1 bölünsün F2, yəni cərəyan naqillərə bir cins maqnit sahəsi tərəfindən təsir edən qüvvələrin modulları nisbəti nəyə bərabərdir sualı qoyulub. Bərabərdir. Burada F1, F2 təbii ki amper qüvvələridir. Hər bir naqil üçün amper qüvvəsi düsturunu yazaq. B, I, delta L, sinus, arpa. Bunu B1, I1, delta L1, sinus, arpa 1 belə qeyd edəcəm. Sonra fərqləri göstərərik biz. L2, sinus, arpa 2. İndi fərqlər hansılarsa və verilənlərə əsasən qeyd edək. Demək, eyni bir maqnit sahəsindədir. Onda B yazır. B1, B2 yazmaya ehtiyac yoxdur. B. Təbii bunlar vektorial kəmiyyətin üstündə vektor işarəsi yazmaq lazımdır. Onları qeyd edin, üzrlü hesab edeyim. Sonra, cərəyan şiddəti yazılıb, demək, İ1 bərabər İ2. Axın cərəyanlar deməli bir-birinə bərabərdir. İ1 bərabər İ2 yazılıb. Ona görə də İ yazıram bura. İ1 yazmağa ehtiyac yoxdur. L2 bərabər 1. Burada L1 yazırıq. Sonra sinus. B induksiya vektoruna perpendikulyar olduğundan bu bucaq bilirsiniz ki, B induksiya vektoru naqil daxan cərəyan istiqaməti arasında və yaxud naqil elementi arasındakı bucaq.
Sonra indi məxrəcə B2 yerine B yazırıq. İ2 yerine İ yazırıq. Çünkü cəryanlar bərabərdir. L2 yerine verilib L2 bərabər 1 tam onda 5 L1. Ona göre yazırıq 1 tam onda 5 L1. Hə. Sinus 90 dərəcənin yerine ne yazırıq? Sinus 90 sinus alfa 2'nin yerine ne yazırıq? Burada bak burada bir dənə yəni də düzbucaqlı üçgən almaq olar. Bura alfa bucağıdır. Nagil elementi ilə B induksiya. Bu bucaq həndəsədən bilirsiniz ki, bu bucağın sinusu qarşısındakı katetin hipotenuza nisbətinə. Qarşısındakı katet yəni L1 nagildir. L1 nagilinin uzunluğunun L2 nagilinin uzunluğuna nisbət. L2 nagilinin uzunluğu da 1 tam onda 5 L1'dir. İndi ixtisarlar aparaq. B ilə B getdi, İ ilə İ gedər, L1 ilə L1, sinus 90 dərəcədə 1'ə bərabərdir. L1'lər burada, deməli, ixtisar getdi. 1 tam onda 5 ilə 1, hamısı ixtisar getdi. Burada deməli, vahidə bərabər oldu. Bu da 43-də, deməli, C variantı. Mən elə gəlir ki, aydınlıq gətirə bildim. Növbəti testdə eynən buna uyğun olduğuna görə ona izahat vermirəm. 45 nömrəli testə baxaq. Cəryanlı nagil maqnit sahəsində transistordadır. Cəryan şiddətini azaltsaq nə baş verər? Bu 42 nömrəli test tapşırığına uyğundur. Yəni görürük ki, MJ ağırlıq qüvvəsi aşağı amper kübəsi sol el qaydasından görə tapırıq ki, yuxarı yönəlir. Onda biz cəryan şiddətini azaltsaq, onda amper kübəsi azalacaq. Onda yenə deməli, aşağı düşər nagil. Deməli, D variantı. 46-47 nömrəli testlər buna uyğundur. 48 nömrəli testə baxaq. Bir cisim maqnit sahəsindəki cəryanlı nagilə təsir edən qüvvə hansı ifadə ilə təyin olunur? Qüvvənin düsturunu yazaq. F A bərabərdir I B delta L sinus alfa. İndi bu 2L uzunluqdayı hissəni görürsünüzmü? Bura bu hissə B induksiya vektoruna paraleldir. B induksiya vektoruna paralel olan hissə sol L qaydasını tətbiq edəsək, o hissəyə amper küvəsi təsir etməyəcək. Onda deməli, biz o hissəni nəzərə almırıq. Nəzərə alırıq hansı hissəsini, nagilin hansı hissəsi müəyyən bucaq əmələ gətiririz. Burada da birinci hissə, bu hissə nagilə perpendikulyardır. Onda nagilə perpendikulyardır. Biz İ, B, L düşünə hesablanır. Bu sinus arpanı da atırıq. Deməli, F amper bərabər İ, B, L düşünə hesablanır ki, doğru cavab onda C variantında görürük. 49 nömrəli test tapşırığı da buna uyğundur. 50-51'e uyğun bayaq izahat verdik. Nisbətən fərqli görürəm burada 52 nömrəli test tapşırığını. 52'ye baxaq. Bir cins maqnit sahəsində yerləşən və uzunluqları eyni olan cəryanlı nagillərdən hansına təsir edən amper küvəsi ən böyükdür? Uzunluqları eyni olan. Düzdür, şərtdə verilib ki, nagillərin uzunluqları eynidir. Amma şəkilə diqqətlə fikir versək, İ, B, delta, E, sinus, alfa düşünə müraciət edəcək bu testin izahında. Şəkildə diqqətlə fikir versək, görər ki, məsələn, 4 nagili bölgələrə bölüb özdə 1, 2, 3, 4 hissədən ibarət hamısı. Bu 4 nagili bir hissəsi B induksiya vektoruna perpendikulyardır, 3 hissəsi isə paraleldir. 3 nagilində 2 hissəsi perpendikulyar, 2 hissəsi paraleldir.
Yəni, nəticə belə çıxardırıq ki, bayaq izahat verdim testlərdən də təbii ki, bilməlisiniz bunu. Nagilin hansı hissəsi, məhz burada qatdalanıb da nagillər, hansı hissəsi B-induksiya paraleldirsə, ora amper qüvvəsi təsir göstərmir. Amper qüvvəsi düsturdan görür ki, nagilin aktiv hissəsinə düz mütənasibdir. Hansı nagilin aktiv hissəsi B-induks vektorun perpendikulyar olan hissəsi böyüksə, ona təsir üçün amper qüvvəsi də böyük olacaq. Onda bu dediklərimizdən aydın olur ki, doğru cavab B variantı. Yəni, birinci nagilə təsir göstərən amper qüvvəsi daha böyükdür. 53 buna uyğundur. 54 nömrəli testə baxaq. Bir cins maqnit sahəsində cərəyanın nagilə təsir amper qüvvəsinin istiqamətini göstərin. Təbii ki, sol əl qaydası ilə izahat verəcək. Sol əlimizi elə tuturuq ki, B induksiya vektoru obca daxil olsun. Onda deməli, belə tutmalıyıq əlimizi. B induksiya, çünki orada x-lardır. Sonra 4 barmaq, yəni əlimizi elə çeviririk ki, 4 barmaq nagildə axan cərəyan istiqamətdə yönəlsə, onda baş barmaq B induksiya, amper qüvvəsinin istiqamətini göstərəcək. Burada da 54-də deməli, doğru cavab D variantı. Növbəti test 54-55 buna uyğundur. 56-ya baxaq. Aktiv uzunluqlar iki dəfə fərqlənən cəryanlı nagillərə birinci maqnit sahəsi tərəfindən təsir edən qüvvələrin modulları nisbətini tapın. Deməli, yenə amper qüvvələrin nisbətini soruşur bizdən. F1 bölünsün F2. Yəni, düzlərə yazsaq, nagillər görür ki, B induksiya vektoru perpendikulyardır, eyni maqnit sahəsindədir. B, I, delta L, B, I, 1, delta L, B eynidir bunlar da. B, I, 2, delta L, 2 yazaq, bərabərdir. I, 1 demək, cəryan şiddətləri eyni demək, B-lər, onda I-lər ixtisar gedər. Delta L1 bölünsün delta L2. Buradan da yeni verilib ki, L2 bərabər 2L1. Bura L1 yazaq, burada 2L1. Onda nisbəti olacaq 2-1. 56 nömrəli testin cavabı onda olacaq A variantı. Deməli, 8 nömrəli testdə amper qüvvəsinin cəryan şiddətinə asılı qrafiki verilib və nagil B induksiya vektoruna perpendikulyardır. Onda sinus arpanı düz amper qüvvəsinin düzdür, F amper bərabərdir I, B, delta L. Bizdən soruşur ki, nagilin aktiv hissəsinin uzunluğu hansı ifadə ilə təyin olunar? Delta L bərabərdir F amper bölünsün I, B olan düzdür. Bəs bu şəkildən biz nə götürür qrafikdən? Burada bilməliyik ki, həndəsədən bildiyimiz, yəni riyaziyyatdan bildiyimiz düz bucaqlı üçcaqda münasibətlərdən. Düz bucaqlı üçcaqda iti bucağın tangensi qarşısındakı katetin bitişi katetə nisbətinə bərabər. Qarşısındakı katet F amperdir. Bitki katet isə I-dir, cəryan şiddətidir. Onda biz FA bölünsün I-nin yerinə, FA bölünsün I-nin yerinə yaza bilərik. Tangens alfa. Onda tangens alfa bölünsün B alarıq. Tangens alfa bölünsün B, deməli 58-də onda doğru cavab olacaq A variantı. 59 buna uyğundur, 60 da bunlara uyğundur, araşdırma mahiyyət baxımından eynidir. 60 nömrəli. Bir cins maqnit sahəsində qüvvə xətlərinə perpendikulyar yerləşmiş cəryanlı düz nagilə təsir edən amper qüvvəsinin maqnit induksiyasına asılı qrafik vermişdir. Nagildə cəryan şiddəti 5 amper olarsa, nagilin aktiv hissəsinin uzunluğunu hesablayın. Yəni, həmin düsturu yazsaq, perpendikulyar olduğuna yeni sinus arpa vurğu iştirak eləməyəcək. F amper bölünsün I
beraberdi. Demek, grafikten demek, B magnet indüksiyon modülü 2 Tesla olanda amper küvesi 20'di, 4 Tesla olanda 40 Newton'du. Biz kişilik adetleri götürmeye çalışacak bayağı testlerin birinde dedim. F amper 20 Newton, onda B indüksiyası 2 ve cereyan şiddeti verilip 5. 20 bölünsün 10, eliyen 2 metr. Yani doğru cevap 60'da oldu C variantı. 61 de buna uygun da izahını vermirik. 62 növrler test tapışırığında MN nagili magnet sahesine yerleştirilip sual böyle koyulup ki magnet sahesi tarafından nagile təsir göstərir, amper küvəsi hansı istiqamətdə yönələr. Qütbülər göstərilib müsbət, mənfi. Bu onu göstərir ki, cəryanın istiqaməti nagildə çəkdiyim ox istiqamətindədir. Və amper küvəsinin istiqaməti sol əl qaydası ilə tapıldığına görə sol əlimizə elektrik B induksiya və obje daxil olsun və B induksiya vektoru nöqtələr olduğuna deməli sual kitabçasından bizə doğru yönəlib. Onda əlimizi belə tutmalıyıq. Gəlin, çox rahat oldu bu test tapışığı. B induksiya obje daxil oldu. 4 barmaq nagidə axan cəryan istiqamət, onda baş barmaq amper küvəsinin istiqamətini göstərəcək. İndi baxaq görək doğru cavab hansı variant. Şəkil müstəvisində aşağı, yəni 62 C variantı. 63 nömrəli test tapışığı əvvəlki testlərdən fərqli olaraq burada amper qüvvəsi istiqaməti göstərilib, bizdən B induksiya vektorunun istiqaməti soruşulur. Yenə təbii ki sol əl qaydasını tətbiq eləməliyik. Sol əlimizi elə tuturuq ki, indi 4 barmaq nagildə axan cəryan istiqaməti. Bax, bu nagilin ən kəsi. Sadəcə nöqtə olanda induksiya vektorunu göstərir. Əvvəlki testlərdə demişdik. Nöqtə ətrafında dairə varsa, deməli, bu nagilin ən kəsidir. Və dairənin ortasında nöqtə qoyulursa, cəryan şəkil müstəvisindən bizə doğru. Yəni, bax, bu qələmin ucu nagildə axan cəryan istiqamətini göstərir. İndi əlimizə elə tutmalıyıq ki, 4 barmaq, bax, qələmin ucu istiqaməti, yəni nagildə axan cəryan istiqaməti. Və baş barmaq amper küvəsinin istiqaməti. Onda B induksiya vektoru necə olmalıdır? Obje daxil olmalıdır. Sol əl qaydasında belə idi da. Onda biz cavablarda hansı variantda görürük bunu? A variantında. 64 nömrəli test tapışığı deyirəm ki, hansı şagird nəzəri hissəni yaxşı oxuyubsa, sizə daha düzgün cavab verə bilər. Deməli, heç açar sözlərə baxmadan da nəzəri hissəni yaxşı bilən şagird sözləri tapa bilər. Deməli, belə quraq cümləni, magnet induksiya vektoru, magnet induksiya vektoru, modulu, magnet sahəsinə gətirilən cəryanın nagilə təsir göstərən maksimal qüvvəyə görə müəyyən edilir. Cəryanlı nagil bir cis magnet sahəsinə paralel, deməli, cəryanlı nagil bir cis magnet sahəsində magnet induksiya xətlərinə paralel yerləşdirilir. Ona təsir amper küvəsi 0, perpendikulyar yerləşdirilsə isə maksimum olur. 5, 4, 3 gibi tamamıyla ters oldu demeli. B variantı, yani büyükten kişiye doğru ardıcılıkla taptık biz. 65 nömrəli teste bakalım. Yine açar sözlerden istifadə edilməliyik. Magnet sayesi verilən hesablama sisteminə nəzərən magnet sahəsinin induksiyası sıfırdan fərqli, elektrik sahəsinin deməli, magnet sahəsi verilən hesablama sisteminə nəzərən magnet induksiyası sıfırdan fərqli, elektrik sahəsinin intensivliyi isə
sıfır olan elektromagnet sahesidir. Yani magnet sahesi verilen hesaplama sistemine nazaran magnet sahesinin induksiyası sıfırdan farklı, elektrik sahesinin intensivliği ise sıfır olan elektromagnet sahesidir. Ceryanın yarattığı magnet sahesinin induksiya vektorunun istikameti sağ hibli burgu kaydasıyla bir cins magnet sahesinde yerleşen ceryanlı nagile təsir gösteren amper güvvəsi istiqaməti sol əl qaydası ilə təyin olunur. Deməli, bunları harada görürük? 1, 4, 5, 2, 3 A variantində. Növbəti test tapşırığı 66 nömrəli baxaq. Bir cins magnet sahəsində yerləşdirilmiş müxtəlif uzunluqlu nagillərdən axan cəryan şiddətləri eynidir. Birinci nagilə magnet sahəsindən 6 Newton amper qüvvəsi təsir edərsə, ikinci nagilə təsir edən amper qüvvəsi nəyə bərabərdir? Amper qüvvəsi düsturu I, B, delta, L, sinus arpadır. Deməli, I eynidir, I-ni ata bilərik. Eyni B magnet induksiya sahəsində bunu ata bilərik. Uzunluqlar eynidir. Sinus arpa, bu delta L və sinus arpaya baxmaq lazım burada. Düzdür, uzunluqlar eyni. Yox, uzunluqlar müxtəlifdir. Uzunluqlar müxtəlifdir. Belə uzunluqlar müxtəlifdir. Əvvəlcə belə düşünə bilər ki, hansı naqilin uzunluğu böyükdürsə, onun təsirli amper qüvvəsi böyükdür. Amma burada nəyə diqqət etməliyik? İkinci naqilin bir hissəsi B induksiya vektoruna paraleldir. O hissəyə magnet sahəsi təsir göstərməyəcək. Amma hər ikisinin 2L, yəni eyni uzunluqda hissəsi perpendikulyardır B induksiya vektoruna. Onda əgər belə çıxır ki, delta L-də eyni sinus arpa, hamısı eyni oldu onda. Çünki bu hissəyə magnet sahəsi təsir göstərməyəcək. Onda bütün parametrlər hər iki naqil üçün eynidir. Onda birinci naqilə magnet sahəsi 6 Newton qüvvə təsir, onda ikinci naqilə də 6 Newton qüvvə təsir göstərəcək. Yəni doğru cavab 66-da Y variantı. 67. Şəklini çəkmək lazım olacaq çox ehtimal. Deməli, bu test tapşırığı da çox xoşuma gələn test tapşırıqlarından biridir. Çünki həm nəzəri var, həm araşdırma var. Sual belə qoyulub. Birinci cəryanlı nagilin magnet sahəsi tərəfindən ikinci cəryanlı nagilə təsir edən amper qüvvəsi hansı istiqamətdə yönəlmişdir? Nagilər eyni müstəvidə yerləşir. Bu, qırmızı nagilərdə axan cəryanın istiqamətini göstərir. İndi nə etməliyik? Biz öncə birinci nagilin yaratdığı B induksiya vektorunun ikinci nagil tərəfdə istiqamətini tapmalıyıq. Bunu necə tapırıq? Bilirik ki, B magnet induksiya vektorunun istiqaməti sağ hibli burğu qaydası ilə tapmaq olur. Amma burada sağ hibli burğu qaydasını mən sizə anlatmağa çalışan bu çətin olacaq. Bir də sağ ovuc qaydası var. Bu nə deməkdir? Bax, nagildir, bu qırmızı rüşka götürün, nagil kimi düşünün. Bax, nagili sağ ovucuma yerləşdirirəm. Sonra barmaqların dörd barmağı bükürəm. Bax, baş barmaq isə açıq qalır. Bu baş barmaq nagildə axan cəryanın istiqamətini göstərir. Bax, burada cəryanın istiqamətini göstərir. Onda bu dörd barmaq var mı nagilin arxasından çıxan? Bu nagilin sol tərəfində bizim şəkildə, sol tərəfdə B induksiya vektorunun istiqamətini göstərəcək. Onda baxın, bu dörd barmaq elə bil ki, vərəqin arxasından belə sizə tərəf qalxır. Onda burada nöqtələr olacaq şəkil müstəvisindən bizə doğru. Bu tərəfdə isə X-lar yazacaq. Yəni sağ tərəfində
şekil müstəvisində doğru yönəlir, sol tərəfində şekil müstəvisindən çıxır. Ovuc qaydasına bak, sağ ovuc, ovucumuza yerləşdirməklə tapılır. Bak, bu formada, bak, belə götürürük. İndi işimiz asanlaşdı. Artıq ikinci nagil tərəfdə birinci nagilin yaratdığı induksiya vektorun istiqamətini tapdıq. X'lar. Bu ne demektir X'lar? Bizden şekil müstəvisində. İndi sol el kaydasına göre bu ikinci nagilə tərs ampir qüvvəsinin istiqamətini çok rahatlıkla tapırıq. Elimizi belə tuturuq. Niye? Obca daxil olmalıdır induksiya vektoru. 4 barmaq nagidə axan cərəyan istiqamətini göstərir. Onda baş barmaq, yəni bu istiqamət amper qüvvəsinin istiqamətini göstərəcək. 67 növrəli testdə belə variant doğru cavabında C variantı olar. 68 nömrəli testdə, təbii ki buna uyğun onun izahını vermeyeceğim. 69'a baxaq. Sabit cəryanlı düz nagil bir cins magnet sayəsindədir. Amper qüvvəsi hansı halda şəkil müstəvisindən yuxarı yönəlir? Bir-bir araşdırmadan 69 nömrəli testdə doğru cavabı yönəlmək istəyirəm. Yani C variantı, amper hansı halda şekil müstəvisində yuxarı yönelmiş. Baxın, yani belə yönelmiştir. Sual koyup, yani sual birinci aydın olmalı tabii ki. Bak, C variantına baksa, elimizi belə tutmalıyıq mı? Ovca daxil olmalıdır induksiya, çünkü burada x'lardır. 4 barmaq nagidə axan cəryan istiqamətində, onda amper qüvvəsi şekil müstəvisində yuxarı yönelecek. Deməli, 69 nömrəli testin cevabı C variantı. Növbəti test 70 nömrəli testi. Buna 69'un davamı kimi demək olar. Sabit cəryanın düz nagil bir cins magnet sahəsində amper qüvvəsi hansı halda şekil müstəvisində aşağı, yəni amper qüvvəsi belə yönelmiştir, aşağı yönelmiş şekilde bu demektir. Yine doğru cevabdan başladım. Y variantıdır doğru cevap. Nöqtələrdir burada görürsünüz. Onda elimizi, sol elimizi belə tutmalıyıq. Obca daxil olmalı B induksiya vektoru. Sonra elimizi belə çevirik. Niye? 4 barmaq nagildə axan cərəyan istiqamətdə olmalıdır. Onda baş barmaq amper qüvvəsinin istiqamətini göstərəcək. 70 Y. 71'ə baxaq. Amper qüvvəsi hansı halda bizdən şəkil müstəvisinə perpendikulyar istiqamətdir? Bizdən şəkil müstəvisinə, yəni amper qüvvəsi onda əlimiz belə durmalıdır. Belə durmalıdır və ya belə durmalıdır. Çünki amper qüvvəsi bizdən şəkil müstəvisinə perpendikulyar istiqamətdir. 71 nömrəli testdə də C variantıdır. Baxın orada necə B induksiya vektoru belə olanda demək onlar aşağı olduğundan elimizi belə tutmaq, eğer B induksiya vektoru belədirsə, onda fikir verin, elimizi belə tutmalıyıq da. Ama burada bir de görürük ki, cəryan soldan sağadır C variantında deməli. Onda elimizi elə tutmalıyıq ki, fikir verin, belə tutanda, elimizi belə tutanda, onda 4 barmaq nagidə axan cəryan istiqamətdə olacaq, B induksiya vektoru belə. İndi bunu belə göstərmək çətin olduğundan mən elə bir ki sual kitabçasını çevirirəm. Onda bizdən, bax, onun baş barmağı bizdən şəkil müstəvisinə perpendikulyar istiqamətdə yönəlir. 71 C variantı oldu. 72 nömrəli testə baxaq. Yəni amper qüvvəsi hansı halda şəkil müstəvisindən perpendikulyar ki bizə doğru. Yəni amper qüvvəsi belə yönəlsin deyir. 72-də də doğru cavab olacaq B variantı. İndi B variantında B induksiya vektoru belə yönəlib. B induksiya vektoru. İndi əlimizi belə tutmalıyıq ki, B induksiya vektoru obca daxil olsun, elədir mi? Onda nagildə axan cəryan da belə olduğundan iyi fikir verin. Onda baş barmaq, baxın, belə tutmalıyam ki, əlimi B induksiya ovca daxil olsun. Baxın, ovca daxil olur. Sonra 4 barmaq nagidə axan cəryan tutur. Onda amper qüvvəsi şəkil müstəvisindən bizə doğru perpendikulyar yönəcək. 72 nömrəli test oldu B variantı.
73 nömrəli testə baxaq. Deməli, 72, 73, 74, 75, 76 nömrəli test tapışıqları eyni test tapışıqlarıdır. Birini başa düşsən, digərlərini başa düşəcək. Deməli, nagillərin en kəskləri verilir. Bu birinci nagildir. Bu ikinci, bu üçüncü nagil. Deyir, birinci və ikinci nagilə axan cəryanlar eynidir. Bu iki nagilin üçüncü nagilə göstərdiyi amper qüvələrinin əvəzləyicisi hansı istiqamətdə yönəlmişdir? Nəzər hissədən bilməliyik ki, əgər nagillərdən axan cəryanlar əks istiqamətdədirsə, onlar bir-birini dəf edir. Nagillər cəryan eyni istiqamətdədirsə, onlar bir-birini cəzb edir. İndi biz tapaq görək, onlar cəzb etmə və təlimək qüvələri necə yönəlir? 1 və 3, birincinin üçüncə göstərdiyi amper qüvəsinin istiqamətini tapmalıyıq. Onları birləşdirən xətti uzadırıq və bunlardan axan cəryanlar əks istiqamətdə olan, deməli, bir nagili, üç nagili itəliyir. Amma iki nagili və üç nagili axan cəryanlar eyni istiqamətdə və nöqtələr olan şəkil müstəvidən bizə doğru yönəlir. Onda iki nagilin, bir, üç nagilinə göstərir, təsir qüvvəsi özünə doğru, yəni onu özünə cəzb edir. Və bunlardan axan, yəni birinci və ikinci nagillərdən axan cəryanlar eyni istiqamətdə olduğundan onlar üzərində paraleliqram qururuq. Bu paraleliqramın diaqonalı olacaq əvəzləyicisi. Bu onların amper qüvvəsinin əvəzləyicisi. Bir və iki nagillərinin üç naginə göstərdiyi amper qüvvənin əvəzləyicisi bu istiqamətdə olacaq. O da doğru cavab C variantı. İndi digərlərini mən sual test kitabçasında göstərəcəm. 74 nömrəli testə baxaq. Bir və iki naginlərinin üç naginə göstərdiyi amper qüvvəsi əvəzləyicisi. 1 və 3 naginə cəryan eyni istiqamətdə axdığından bir nagili, üç nagili özünə tərəf cəzb edəcək. Yəni, belə yönələcək. Əvəzləyicisi. İki nagilinə və üç nagilinə axan cəryanın əks istiqamətdə bunlar bir-birini itəliyir. Onda bunlar üzərində biz paraleliqram qursaq, əvəzləyicisi olacaq belə. Yəni, doğru cavab 74-də D variantı. 75 nömrəli testə baxaq. Bir və üç nagillərdə axan cəryanlar əks istiqamətdə bir-birini itəliyər. Deməli, belə yönəlir. Üç və iki nagillərdə axan cəryanlar fərqli olduğuna yeni bir-birini itəliyər. Onda əvəzləyicisi, fikrin paraleliqramın diaqonalı boyunca belə yönələr. Onda 75-də olacaq Y variantı. 76 nömrəli testə baxaq. Bir nagili və üç nagili. Bunlar bir-birini itəliyər. Cəryan fərqli axdığına görə. 2 ilə 3 də bir-birini itəliyər. Yenə burada bir yanlışlıq olmadı ki. Bir-birini itəliyər. Yenə əvəzləyicisi belə olacaq. B variantı 76 da B variantı oldu. Demək, bir-birinə oxşar testlərdə 73 deməli oldu C variantı, 74 oldu D variantı, 75 oldu Y variantı, 76 da B variantı. 77 nömrəli testə baxaq. 77 nömrəli test tapışığında sual belə qoyulub. Magnet induksiya vektorunun istiqaməti göstərilib, bir də nagilin en kəsiyi göstərilib, amper qüvvəsinin istiqaməti soruşulur. B induksiya vektoru şəkildə yuxarıya yönəlib, onda əlimizi belə tutmalıyıq ki, B induksiya vektoru ovucumuza daxil olsun. Burada nagilin en kəsindən görürük ki, cəryan bizdən şəkil müstəvisinə doğru yönəlir. Onda əlimi belə çevirməliyəm, çünki 4 barmaq nagidə axan cəryan istiqamət. Onda bu baş barmaq amper qüvvəsinin istiqamətini göstərər. Variantı da harada görürük biz.
77'de B variantı. 78'de şimdi burada B indüksiyon vektörü bele yönelip nagilin en kesine bakanda görürük ki ceryan da şekil müstevisinden bize doğru yönelir. Şimdi bunu çevirirken ben sual kitabını B indüksiyon vektörü objemize dahil olmalıdır ve elimi ile çevirmeliyim ki nagide akan ceryan istikameti 4 parmak istikamette olsun. Onda yeni fikir verin. Amper kübesi böyle yönelecek. Bu 78'de yeni B variantı doğru cevap. 79 nömrəli testə baxaq. 79 nömrəli test tapışına izahat veririk. Deməli, sabit magnetin kütləri arasında nagil yerləşdirilib və naginin en kəsinə baxanda görürük ki, cəryan şəkil müstəvisindən bizə doğru axır. Burada indi əsas məsələ nədir? Bir induksiya vektorunun istiqamətini tapmaq. Bunu nəzərdən bilirik ki, magnet sahəsi qüvvə xətləri şimal kütlədən çıxır, cənub kütlə daxil olur. Yəni burada bir induksiya xətləri belə yönəlib. İndi biz amper kütləsinin istiqamətini çox rahatlıqla sol əl qaydasına görə tapa bilərik. Məs sol əlimizi elə tutmalıyıq ki, B induksiya vektoru obje daxil olmalıdır. Yəni bunu belə sizə izahat vermək və siz də bunu tapmaqda çətinlik çəkə bilərsiniz. Onda nə ağrı? Bax bu sual kitabçasını vərəqi belə çeviririk. İnduksiya vektoru belə yönəlibmi? Onda əlimi belə tutsam B induksiya obje daxil. Amma cəryan belə yönəlib. Mən əlimi belə çevirməliyəm. B induksiya obje daxil oldu. 4 barmaq nagidə axan cərəyan, onda amper qüvvəsi 90 dərəcə açılmış. Nagilə təsir göstərən istiqaməti baş barmaq göstərir. Amper qüvvəsi belə oldu. İndi bu cavabı biz harda tapırıq? 79'da D variantında. 80'di təbii ki buna uyğundur. 81 nömrəli test tapışına baxaq. 81 nömrəli test tapışığında sual belə qoyulub. Cəryanlı P naginə M və N nagiləri tərəfindən təsir əvəzləyici amper qüvvəsi istiqamət göstərmişdir. M və N nagiləndəki cəryanın istiqaməti hansıdır və nagildə axan cəryanlar deyil. Demə, əvəzləyici amper qüvvəsi istiqaməti belə olması üçün, baxın, onda M nagilinin P naginə təsir qüvvəsi belə olmalıdır. N naginin, P naginin təsir qüvvəsi də belə olmalıdır. Niyə belə olmalıdır? Çünki bunlar üzərində bilirik ki, poliqram qurulmalıdır və poliqramın diagonalı əvəzləyici qüvvənin istiqamətini göstərəcək. Onda M naginin, P naginin təsir qüvvəsi, amper qüvvənin istiqaməti belə olması üçün cəryan eyni istiqamətdə axmalıdır. Demək, burada nöqtə olmalıdır. Burada isə X olmalıdır. Onda doğru cavab D variantı. 83 nömrəli test tapışında sual belə qoyulur. Deməli, sabit magnetin kütlələri arasında cəryan axan nagil yerləşdirilib. Ona təsir göstərən amper qüvvəsinin istiqaməti soruşur. Yenə öncə biz, bayaq 79 nömrəli test olduğu kimi, öncə biz B induksiya vektorunun istiqamətini təyin edirik. Nəzər istəyən bilir ki, B induksiya vektorunun xətləri, magnet sahəsi qüvvə xətləri daha doğru, şimal qütbdən çıxır, cənub qütbə daxil olur. Yəni, belə yönəlibmə göstərdiyim kimi. İndi sol əl qaydasında amper qüvvəsinin istiqamətini tapırıq. Yenə vərəqi çevirirəm belə. Sol əlmə elə tuturam ki, B induksiya obje daxil olsun, 4 barmaq nagidə axan cəryan istiqamət, onda baş barmaq bizə doğru, yəni şəkil müstəvisindən bizə doğru perpendikulyar yönəlmiş olacaq. Yəni 83-də C variantı. 84 nömrəli test tapışına baxaq. Deməli, burada magnet sahəsində yenə cəryan axan nagil yerləşdirilib. Və deyir ki, C nöqtəsinin potensialı A nöqtəsinin potensialından böyükdür. Bu, bizə nə verəcək? Deməli, F, C böyükdür, F, A verilibsə, cəryanı biz nəyə bənzədirik? Suya.
Su necə ki yuxarıdan aşağıya axır, potensial enerji böyük olan nöqtədən az olan nöqtəyə, cəryan da su kimi potensialı böyük olan nöqtədən kiçik olan nöqtəyə, yəni C-dən A-ya doğru axacaq. Biz cəryanın istiqamətini tapdıq potensiala görə. İndi sol əl qaydasını tətbiq edirik. Nöqtələr olduğundan B induksiya vektoru çəkilmişsən bizə doğru yönəlib. Onda biz deməli əlimizi belə tuturuq fikrin B induksiya ovca daxil olur. Qələmin ucuna görə 4 barmaq naqilə axan cərəyan istiqamətində baş barmaq 90 dərəcə açılmış amper qüvvəsinin istiqamətini göstərir. İndi onu tapırıq biz 84-də B variantı deməli doğru cavab. Səhsən 5 nömrəli test tapışına baxırıq. Burada amper qüvvəsinin gördüyü işin hesablanması tələb olunur. Mexanikidən bilir ki, iş F vurulsun S-dir. Amma burada F amper qüvvəsidir. Amper qüvvəsidir. I, B, delta, L, sinus, alfa, sin, S yedir. Bərabərdir. Verilənləri yerinə yazaq. Deməli, cəryan şiddəti nə qədər verilir bizə? 10 amper. B, maqnit nöqtəsi verilir 0,7 tesla. Uzunluq, deməli, uzunluğu 20 santimetrdən cəryanlı naqil. 20 santimetr metr çevirirsə 0,2 metr. Bucaq, deməli, nöqtəsi bilir, maqnit sayısı hərəkət edən cəryanlı induksiya vektor və naqilin yer dəyişməsi istiqamət qarşılıqlı perpendikulyardır. Perpendikulyar isə sinus alfa 1-ə bərabərdir. S yer dəyişməsi, yəni 50 santimetr, o da 0,5. Verilənləri yerinə yazıb hesablamaları aparırıq. O da olacaq 0,7 joul, yəni B variantı. 85-ə baxdıq. 86 nömrəli test. Şəkildi test olduğundan izahat verim. 86 nömrəli test tapışırığına uyğun bayaq eyniyle izahat vermiş. Amma burada sadəcə cəryanların istiqamətləri fərqli. Deməli, birinci naqildə axan cəryan belə şəkil müstəvisində aşağıya doğru. İkinci naqildə axan cəryan isə şəkil müstəvisində sağdan sola axır. Birinci naqilim. İkinci cəryan naqilə təsir amper qüvvəsi hansı istiqamət yönəldiyi soruşulur. Yenə ovcumuza yerləşdiririk naqili. Görürük ki, bu ikinci naqil olan tərəfdən B induksiya xətləri çıxır. Deməli, ikinci naqil belə maqnit sahəsində yerləşir. Bizə əsas məsələ bunu tapmaq idi. B induksiya vektoru nöqtələrsə, deməli, şəkil müstəvisən bizə doğru. İndi sol əlimizə elə tuturuq ki, B induksiya vektoru ovca daxil olsun. 4 barmaq naqildə axan cəryan istiqamətində yönəlsin. Onda baş barmaq təsir göstərən amper qüvvəsinin istiqamətini göstərəcək. Deməli, F amper belə oldu. Bu da 86-da doğru cavab Y variantı. 87 nömrəli testdə sonsuz uzun paralel naqilərdən cəryan axır. Hansı ifadələr doğrudur? Və görür ki, burada deməli, naqillərdən axan cəryanlar bir-birin əksinə yönəlib və cəryan şiddətləri fərqlidir. Birinci, yəni soldayı naqildə axan cəryan şiddəti digərinə 2 dəfə böyükdür. Cəryanlı naqillər bir-birini cəzb edir. Bu yanlış, çünki əks istiqamətdə axır. Bir-birini itələməlidir. Sonra, cəryanlı naqillər bir-birini itələyir. Doğrudur. 2 doğru. Birinci naqilə təsir amper qüvvəsi sağa yönəlir. Deməli, birinci naqil onu itəliyirsə, xeyr, sola yönəlir. 4. Birinci naqilətə amper qüvvəsi sola yönəlir. Bu doğrudur. 4 doğrudur. F amper 1 bəli. Newton 3-cü qanuna görə təsir əks təsir bərabərdir. 5 doğru. Deməli 2, 4 və 5 doğrudur. Bizdən də doğru variantları istəyirdim.
88 amper qüvvəsinin hesablanmasına aiddir. Onu eləmirik. Burada əslində bu baxıram testlərin hamısı. Yəni 88, 92 bunlar amper qüvvəsinin hesablanmasına aiddir. 88 mənə biraz maraqlı gəldi. Ona baxım. Uzunluğu 20 cm-dan cəryanlı düz naqil induksiya 0,3 test olan bir cins maqnit sayəsində induksiya xətlərinə paralel yerləşmişdir. Nagildən axan cəryan işte 5 amper isə maqnit sayəsi nagilə hansı qüvvə ilə təsir göstərir? Məsələnin şərtini oxumaqla qurtarmaq olmurdu, amma cavab sıfırdı. Niyə? Ona görə maraqlı gəldi. Nagil bir induksiya vektoruna paralel yerləşdirilib. Yəni bucaq sıfır dərəcə. Sıfır dərəcə sinus sıfır olduğundan amper qüvvəsi də sıfır olacaq. Sizə də yəqin ki, maraqlı gəldi bu test tapşırığı. Bunları ötürürəm mən bir dənəsini yazaq. 92-yə baxaq. 92 nömrəli test tapşırığına baxaq. 92 nömrəli test tapşırığı tənasib. Bəli, nagil B induksiya vektoruna perpendikulyar yerləşdirilən amper qüvvəsinin düzsün I, B, delta, L yazmaq olar. Bir cins maqnit sayəsinin induksiya xətlərinin perpendikulyar naqilə cəryan şiddətini 3 dəfə azaltdıqda ona təsir amper qüvvəsi 20 newton azaldı. Naqilə təsir amper qüvvəsinin ilkin qiymətini soruşdu. Mən burada B maqnit sayəsi və delta L dəyişmir. Burada görür ki, amper qüvvəsi cəryan şiddətinə düz mütənasibdir. Onu da necə yazırıq? Əvvəl deməli F1 cəryan şiddəti də I1 idi. Cəryan şiddətini 3 dəfə azaltdıq. Oldu 3-də 1 I1 amper qüvvəsi 20 newton azaldı. Bu da düz mütənasib olduğundan buradan F1 20 bərabərdir 3-də 1 F1. Niyə belə yazdım? İ1-lər orada ixtisar getdi, ona görə yazmadım. Buradan olacaq 3-də 2 F1 bərabər 20. Dan da F1 bərabərdir 30 newton. Deməli 92 nömrəli testin cavabı deməli 30. Sonra hansı testə baxaq biz? 95 də buna uyğundur. 96. Şəkli çəkməyə ehtiyacı var məncə. Deməli, sual belə qoyulub 96 nömrəli test tapşırığı. Naqillərdən eyni cəryan axır. Bu naqillər və onlara təsir amper qüvvələrinin əvəzləyicisinin istiqamətləri arasında uyğunluğu müəyyən edin deyir. Baxın. Bu ikinci naqilə təsir göstərən ikinci naqilin maqnit sahəsidir. Və bunlardan axan cəryanlar bir-birin əksinə olduğundan bunlar bir-birini itəliyir. Yəni ikinci naqilin birinci naqilə göstərdiyi təsir qüvvəsi F2-1. Yəni sola yönəlib. Onda 1-ə düz gəlir. 1-ə deməli C variantı düz gəlir mi? 1-ə C 2, 3 İndi 2-yə bax 2 naqilinə həm 1-ci naqil həm 3-cü naqil təsir göstərir 1-ci naqilin 2-ci naqilə göstərir təsir qüvvəsi belə yönəlir F 1, 2 3-cü naqil və 2-ci naqildə də axan cəryanlar bir-birinə əksinə olduğundan 3 naqili də onu itələyəcək yəni F 3, 2 də belə yönəlir. Bunlar modulca bərabər olduğundan amper qüvvəsi, çünki eyni cəryanlar axır, uzunluqlar eyni. Ona görə də əvəzləyici qüvvəsi 0 olacaq. Çünki bir düz xətti əks istiqamətdə yönəlir. Onda 2-yə Y variantı. İkinci də üçüncünü itələdiyindən və üçüncü naqilədə yalnız ikinci naqilə, buradan birinci naqilə onu təsir göstərə bilməz. F2, 3 belə yönəlir, yəni sağa yönəlir. Bu cavabı biz görürük B variantı. 1-ə C, 2-yə Y, 3-ə B. 97-də belə araşdırılır. 98 nömrəli testə baxaq.
98 nömrəli test tapşırığında sual belə qoyulub. Uyğunluğu müəyyən etmək lazımdır. Cəryanlı naqil bir cins magnet sayəsində tarazlıqdadır. Naqildəki cəryan şiddətini artırdıqda, sabit qaldıqda, azaldıqda hansı hadisələr baş verir? Əvvəlcə biz bu naqilə təsir göstərən hansı qüvvələr olduğunu, yəni hansı qüvvələrin təsir altında tarazlıq qaldığına baxaq. MJ ağırlıq qüvvəsi belə təsir göstərir. Təsir göstərən amper qüvvəsini tapaq. Deməli, sol əmzili tutmalı ki, B-induksiya vektor ovca daxil olmalıdır. 4 barmaq naqidə axan cəryan istiqamətində və baş barmaq amper qüvvəsinin istiqamətini. Deməli, bu da F amper. Deməli, amper qüvvəsi F amper bərabərdir MJ ağırlıq qüvvəsinin olduğundan naqil tarazlıqdadır bu magnet sahəsində. İndi deyir ki, naqildən axan cəryan şiddətini artırdıqda, naqildən axan cəryan şiddətini artırdıqda F amper bərabərdir I, B, L olduğundan I ilə düz mütəq. I artanda amper qüvvəsi artar, amper qüvvəsi artarsa onda naqil yuxarıya doğru hərəkət edir. Deməli, bir, naqil yuxarı hərəkət edir, birə A və C amper qüvvəsi də artır. 2. Sabit qaldıqda naqilə tərəf amper qüvvəsi də sabit qalacaq. Təbii ki, deməli 2-yə yalnız Y variantı düz gəlir. 3-ə baxaq. Azaltdıqda amper qüvvəsi azalar. Amper qüvvəsi azalarsa naqil MJ böyük olduğundan aşağıya doğru hərəkət edir. Baxaq hansı variantda var bu. Naqil aşağı hərəkət edir. B amper qüvvəsi azalar cavabı yoxdur. Amper qüvvəsi artar. Qüvvəsi azalar. Deməli, 1-ə A, C, 2-yə Y, 3-ə B. Və bu bölmənin son testi, 100 nömrəli test tapşırığına izahat verək. Bərabər tələb üçün təpələrində yerləşmiş sonsuz uzun cəryanlı naqillərə təsir edən əvəzləyici amper qüvvəsinin istiqaməti üçün uyğunluğu müəyyən edin. Bu birinci naqildir. Birinci naqilə 3 və 2 naqillər təsir göstərir təbii ki. İkinci və birinci naqillərdə axan cəryanlar eyni istiqamətdə olduğuna, çünki hər ikisində kres qoyulub, bizdən şəkil müstəvisinə doğru, onda bunlar bir-birini cəzb edir. Yəni, ikinci birincini özünə tərəf cəzb edəcək. Amma 3 və 1 naqillər cəryanlar əks istiqamətdə axdığından bunlar bir-birini itəliyir. Onda belə yönəlir, deməli. İndi bunların əvəzləyicisini tapmaq üçün biz bunlar üzərində paralelogram qurmalıyıq. Bunlar modulca bərabər olduğundan, deməli, əvəzləyici qüvvə belə olur. Deməli, bu işarəni görürük biz C var. Deməli, birə C düz gəlir. İndi ikinci naqilinə baxaq. Təbii ki, bir də ikini özünə tərəf çəkəcək, amma 3 ilə 2-dən axan cəryanın əks istiqaməti bunlar bir-birini itələyər, belə yönələcək. Bunlar üzərində biz paralelogram qursaq, onda əvəzləyicisi belə olur. Onda 2 naqilinə təsir göstərən əvəzləyici, amper qüvvənin əvəzləyicisi bu istiqaməti. Bunu biz variant harda görürük. D variantında 2-yə D. 1 və 2 naqillərin hər ikisi 3 naqilinə itələmə amper qüvvəsinə təsir. Niyə? Cəryanlar əks istiqamətdə. Birinci naqilin üçüncü naqilə təsir göstərən amper qüvvəsi belə olacaq. İkincinin üçüncüyə təsir göstərən amper qüvvəsi istiqaməti belə olacaq. Bunlar üzərində paralelogram qursaq, əvəzləyici amper qüvvəsi belə olacaq. Onda 3-ə də A. 1-ə C, 2-yə D, 3-ə A. Beləliklə, magnet sahəsi, magnet induksiya mənə ilə gəlir, fərqli test tapşırığının izahını təqdim edib bitirmiş oldum. Fikirlərinizi bildirin. Təbii ki, müəyyən xətalarımız olur, bizim də fikir dağınıqımız olur. Bunları çox ciddiyə almayın. Hansı test tapşırığında müəyyən anlaşılmazlıq görürsünüzsə və ya yaxşı başa düşmürsünüzsə, WhatsApp nömrəmi görürsünüz. Kanalın ən başlığında bu nömrəyə müraciət edib həmin test tapşırığının izahını ala bilərsiniz. Müəllimin abunə sayını artırmağı və yorum bildirmənizi unutmayın. Özünüzə yaxşı baxın.
Önemli olan sizsiniz. İzlediğiniz için teşekkür ederim.